Salam əzizlərlər. Bu gün sizlərlə ıı, yeni kitabla, yəni Round Up-dan 9-cu vərqətdəki artıq. Gəlin baxaq. Bugünkü to be, am be, have a good can. Bugünkü dərsimiz candi, yəni canın inkarı var. Shot vurum, long vurum, uzun, qısa formalar. Aha. Gəl indi baxaq. Deməli uşaqlar, can ingilis dilində bilmək, bacarmaq deməkdir. Bunu xatırlayaq. Yəni can əvəzimizə çıxsa bilmək, bacarmaq. Aha, bu formada gələcək. E, canın long form formba not artırılacaq. Shot form belə olacaq. Yəni sual formatında da bel olacaq. Yaxşı, uşaqlar, keçək tapşırıq qoyunsə. Baxaq görə Joan uçurda bilir, uçurda bilmir. Amma baxın Jean-Lan uçurda bilir. Bunlara aid çarxmalar, baxın uşaqlar, yazmışam, indi izah verəcəm sizə. Baxaqın burada Fatimə. Fatimə kimdir? Baxın budur. Bəli, Fatimə budur. Fatimə deyir, can't cat write Əhər. Deyir ki, o atı sürə bilmir. Doğru deyir uşaqlar Fatima, burada atı sürə bilmir. Sonra deyir Mary. Mary. Lan hə, bunlar bir-bir indi mən birə. Mary, Mary baha ilə Mary burada kimdir? Baxın. Üzə bilir. Can swim. Üzə bilir. Əhməd üzə bilmir, çətinlik çəkir. Can't swim. Aha, suyəzadə baxırıq uşaqlar burada. Sue -yə kimi də, yəni sue. Can fly the kite. O oh, tərpələnə quçurur. Johnny can't find. Aha. Belə uşaqlar. Sonra keçəyik, tapşırıq. Uşaqlar, indi burada deyir ki, düzəldirik. Bir dəqiqə uşaqlar, rəngin normal eləyim, görə biləsiz də. Yaxşı. Burada uşaqlar, they can play football. Onlar futbol oynamağı bacarırlar. Ümmet uşaqlar, onlar futbol oynayırlar. Deməli, bir insan ki futbol oya biləcək. Deməli, o bacarır. O formada can sözü də işlənməyəcəy burada. Aha. Sonra uşağa deyirəm, "May can ə, ə, drive a car braza?" Sonra "Can you club in hand? I read can't a house." Uşaqlar, belə. Sonra baxın, uşaqlar sual verəcək. Suallara bir-bir cavablamalıyıq biz. Görək nədir? Can istəməyirsən, uzağı tutulana bilərsən. Ağız ə, uzağa tutulana bilərsən, bəli. Kim olur tutulacaq? Can you make sən sandwich? Sən sandviç düzəldə bilərsən. Uşaqlar, bu məsələn, mən sandviç düzəldə bilmirəm. Yəni onu bacara bilmirəm. Onsuz da no I can't yazmışam. Amma bacaran insanlar yes ay can yaza bilər. Aha, sonra deyək ki, you can climb tree. Deyək ki, sənin baban ağacı tırmanşa bilər. No I cannot. Xeyr, tırmana bilməz. Cancum Oliver Tall Trace bu da hə, aha. Can you like stand like bunlar onlar aha. Walk monkeysə meymunla gəzmə çıxa bilərsən. Xeyr uşaqlar, mən də çıxa bilmərəm. Aha. İndi keçək biz tapşırıq 16-ya. Burda da uşaqlar rest repeat buların bu kitabın CD-si olub. CD-ləri qoşub hər kəs orient necə deyim, mətnlərdə onları qulaq asmaq olur. Yaxşı, keçək tapşırıq 16-ya. Tapşırıq 16-da nə deyəcəyik?